videolarımın birini yaşı 25-30'dan yuxarı olan insanlar məni diqqətlə dinləsin deyə başlamışdım və orada iddia etmişdim ki, əslində dil öyrənməsinə heç vaxt gec qalmaq olmaz. Və o videodan sonra çoxlu kommentlər və direktə mənə suallar gəldi ki, doğrudan deyirsiniz Orxan müəllim, mən 30 yaşında ingilis dilini öyrənə bilərəm. Yoldaşlar, əlbəttə ki, öyrənə bilərsiniz. Niyə belə düşünürük ki, öyrənə bilmərik? 3 səbəb deyəcəm. Birincisi, inanc sistemimiz. Bizdə artıq kodlaşdırılmış bir kurikulum var, gizlədilmiş həqiqətlər var ki, nə danışırsan, yəni universitet qurtardısa sən daha heç vaxt dil öyrənə bilməsin. Yoldaşlar, hal-hazırda real statistika sizə verirəm. Mənim də self-study paketi ilə işləyən hər 100 nəfərdən 70-inin yaşı 25-dən yuxarıdır. İkinci məsələ, yaşı 25-dən olan insanlar, mən demirəm sürətli öyrənirlər, amma çox effektiv öyrənirlər. Çünki onlar artıq ingilis dili öyrənməsinə dərs kimi, test kimi, çalışma kimi baxmadığına görə, məktəbdə qiymət almaq kimi baxmadıqlarına görə, sırf karyeraların inkişafı üçün baxdığına görə çox rahatlıqla öyrənirlər. Bu mənim təcrübəm. Və nəhayət üçüncü məsələ dostlar, ingilis dili öyrənmək əminəm ki, sizə təkcə ingilis dili öyrətmək də kifayətlənməyəcək özlüyündə. Siz ingilis dili öyrənməklə dünyanızı dəyişə bilərsiniz. Baxın, peşənizdən asılı olmayaraq, mühəndissiniz, həkimsiniz, nə bilim, digər sahələrdəsə ingilis dili öyrənərək həm savadınızın üstə savad qata bilərsiniz, həmçinin də maddiyyatınızı çox yaxşı və məhsullar bir yerlərə gətirə bilərsiniz. Hər birinizə olar.